Anadan, vətəndən əsla keçilməz. Vətən mi, bayraq mı? Seçim seçilməz. Torpaq sevdalısın belim bükülməz. Sarılanda bayrağına vətənin. Anan əli qabar həyalı mələk. Yedirtmədi bir loxma haram çörək. Dedi, Necad, torpağını sevərək dolan başı ayağına vətənin. Sən də daim vətən üçün çalışdın. Məşəl kimi alovlandın, alışdın. Candan keçib doğmalaşdın, qarışdın. Şəhid olub torpağına vətənin. Düşmənlərin qan ağladı əlindən. İgidliyin düşmədi el dilindən. Halallaşıb cüt balanla, elinlə. Qısılmısan qucağına vətənin. Mərddə mərdanəlik bir adət olub. Mərdi tanıtdıran cəsarət olub. Nicat tək oğula şərafət olub. Dönüb yanan çırağına vətənin.